Tələb başçısının imzaladığı son sərəncam vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi istiqamətində aparılan islahatların davamıdır. Sərəncamla minimum aylıq əmək haqqı yanvarın 1-dən 345 manata çatdırılıb. Bu rəqəm bu il üçün müəyyən olunan yaşayış minimumu, yəni 246 manatı da 40.2% üstələyir. Sərəncamla əmək pensiyası 280 manata çatdırılacaq, müavinət və təqaüdlər artırılacaq. Ölkədə minimum əmək haqqı və minimum pensiya məbləğinin artırılması əhalinin sosial rifahının yaşlaşdırılması üçün sizlə tədbirlərin davamıdır. Bu kifayət qədər böyük əhali kütləsini əhatə edən bir qərardır. Ekspertlərin sözlərinə görə, minimum əmək haqqının 345 manata çatdırılması o deməkdir ki, işə götürənlər tərəfindən bundan aşağı əmək haqqı yazıla bilməz. Bu həm dövlət müəssəələrinə, həm də özəl sektora aidddir. Minimum əmək haqqının artırılması Digər işçilərin nə maaşına təsir edəcək? Məsələn, 300 manat alan insanın əmək haqqı 345 manata qaldırılacaqsa, o zaman 345 manat almış insanın da əmək haqqı müəyyən qədər bu tarifasiyə uyğun olaraq qaldırılacaqdır. Və onun qaldırıldıqdan sonra eyni zamanda 380 manat, 400 manat alan insanların da yeni bir e, tarif cədvəli üzərində sistemli şəkildə bir artım var. Burada həm təsərrüfat subyektlərinin, nəticə sahibkarlığı fəaliyyəti daxilində muzlu əmək qalan digər insanların yararlanması mümkündür. Son illərdə dünyada baş verən bahalışma və qiymət artımları Azərbaycana da təsirsiz ötüşmür. Ölkə əhalisinin sosial müdafiəsinin gücləndirilməsi və rifahının bu təsirlərdən qorunması üçün zəruri addımlar bundan sonra da atılacaq. Ümumilikdə 2023-cü ilin dövlət büdcəsinin 46%-dən çoxu sosial sahələrin maliyyələşməsinə yönəldiləcək. Bu isə dövlət büdcəsinin sosial yönümlü olduğunu göstərir. Ölkədə mövcud demək istehsal həcminin artırılması, idxalın istiqrarlaşdırılmasıya yanaşı, eyni zamanda əhalinin gəlirlərinin artırılması da bir məqsədlə olaraq bir fokuslanmış bir fəaliyyətdir və nəticədə də e, bu əmək haqqının və yaxud da minimum pensiya məbləğinin artırılması ilə bir vasitə insanların inflyasiyaya qarşı ləğində bu və ya digər formada alıcılıq qabiliyyətini yüksəldilməsi elə xidmətdən bir e, artımdır. Qeyd edək ki, əmək haqqı artımı 700 min içini əhatə edəcək. Onlardan 450 minini dövlət, qalan hissəsi isə özəl sektorda çalışanlardır. Bu əmlak artımı üçün 440 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Minimum aylıq pensiyada 40 manat artımla 240 manatdan 280 manata çatdırılacaq. Bu artım isə 100 minədək şəxsin pensiyasının artmasına imkan verəcək. Onda qeyd edək ki, ötən il pensiyaçılara əlavə dəstək olaraq verilən maddi yardımlar bu ilin əvvəlindən pensiyalarının tərkibinə daxil edilib və növbəti mərhələ kimi bütün pensiyalar 2023-cü ilin əvvəlindən İndeksləşdirilərək artırılacaq. Yeri gəlmişkən ehtiyaç meyarının artımı ilə bu il ünvanlı yardımların məbləği 36% artacaq ailənin orta aylıq gəliri ailənin üzvlərinin hər biri üzrə ehtiyac meyarının cəmindən aşağı olduqda ailəyə arada yaranan fərq qədər yardım təyin olunur və beləliklə ehtiyac meyarının artması az təminatlı ailələrə təyin olunan ünvanlı yardımın da artmasına səbəb olur. Ümumilikdə ünvanlı sosial yardımların bir ailəyə düşən orta aylıq məbləğinin 2022-ci il müvafiq göstəricilə müqayisədə bu il 36% artaraq təxminən 535 manat olacağı gözlənilir. Bu bir də hələ onu göstərir ki, dövlət başçısının pensiyacılara daha bir dəstək olaraq bu günlərdə təsdiq etdiyi yeni qanun pensiya sistemində növbəti humanist yanaşmanın tətbiqinə, pensiya təminatına əl çatanlığın artırılmasına xidmət edən daha bir addım oldu. Zümrüd Tahirqızı, ATV xəbər.